Əslində biz düşünürdük ən rahat tərəfi torpaq almaq olacaq, ancaq bu bizim üçün ən uzun və çətin bir proses oldu. Uzun aylardan sonra nəhayət ki, tam istədiyimiz kimi ürəyimizcə olan torpağı tapdıq. Uzun bir ildən sonra torpaq alabildik. Bir ilə dev tikək. Ama şartlar ediyorsun. Ama amin ama en geçeni aldı ben zaten. Mükemmel toprak. Kimi asfalt. 3 sot deyib baxırdı. Cəlil kişi bizdən bezdi, ancaq biz ondan bezmədik. Gecə gündüz bizim üçün torpaq axtardı, ancaq dediyi kimi ən yaxşısını tapdı. Bu yol belə rahatlıqla olmadı. Demək olar ki, hər gün, hər həftə, hər ay, yay qış demədən biz torpaq axtarmağa çıxmışdıq. Bakının hər yerini gəzdi, ancaq ürəyim istədiyi qədər torpağı tapa bilmirdim. Nəhayət ki, gec olsun, güc olmasın dediklərinə gəldik, çıxdıq. Tam ürəyimizcə olan bu torpağı tapdıq. İndi isə qaldı işin ən çətin və məsuliyyətli tərəfi evimizi tikmək. Bilirsiniz, evimizi biz Zeynəbə görə həyət evi tikmək qərarına gəlmişik. Çünki o çox sevir həyət evini. Biz isə valideynləri olaraq onun üçün ən gözəlini etməyə çalışacağıq. Bizə bu yolda uğurlar.